Mən mart gələndə, məsəl üçün, Novruz bayramını başa düşürük də. Dərd gəldi, onu mən qəbul eləmirəm. Keçmişdə qar olardı. Malı bayıra çıxartmaq olmurdu qışda. Güyərti olmurdu, filan şey olmurdu. Ona görə deyir ki, indi mart gələndən sonra hər şey güyəyir, açılır, mal da çıxartmaq olar, yaxud da güyərti də olar hər şey. Mart əvvəl o vaxtı yəni təsadüf edir ki, artıq köhnə qutarıbdır, təzə də yoxdur. Bu səbəbdən də xalqımız əziyyət çəkirdi, olsa ona görə də bu sözü, bu deyimi yaradıbdır. Martda xərc çox çəkirsən, birinci 8 mart gəldi, sonra da ki, Novruz bayramı. Noruz bayramında da istədim, istəmədim, süfrən bol olmalıdır da. Yaz fəslinin gəlişi insanlara sevinç, bayram əhvalı, xoş ovqat gətirməklə yanaşı sağlamlığımızda müəyyən problemlər də yaradır. Fəsil dəyişikliyi heç də hamıya eyni cür təsir etmir. İmmun sistemi zəif olanlar bu ayda daha çox xəstələnir. Yaz eyni zamanda insanın psixoloji durumunda dəyişikliklərə də səbəb ola bilir. Yaz mart ayının əvvəlindən artıq özünü göstərməyə başlayır və ilaxır çərşənbələr hər dəfə bilirsiniz ki, su çərşənbəsi var, ot çərşənbəsi, külək çərşənbəsi və axırda da torpaq çərşənbəsi. Bu çərşənbələr zamanı insanlar, babalarımız, nənələrimiz gələcəkdə yəni hansı hadisələr, təbiət hadisələri ilə rastlaşa biləcəklər və əkinçiliklə bağlı, heyvandarlıqla bağlı hansı problemlər ola bilər, onu özlərinə müəyyənləşdirirlər. Və mart ayda çoxlu küləklər əsən bir ay kimi, hətta bəzi vaxtlarda qar da yağıb, yağışın çox olduğu və təbiətin oyandığı və oyanışla bağlı müəyyən kataklizmaların baş verdiyi bir ay kimi babalarımız tərəfindən qəbul edib. Müsahibim deyir ki, bu deyimin müasir dövrümüzdə dəyişməsi mart ayında bayramlarla əlaqədar insanların daha çox pul xərcləməsi ilə bağlıdır. İnsanlar o qışdan çıxıb yaza daxil olması, yeni həyata daxil olmasını məhz bu ifadə ilə, mart çıxdı, dərd çıxdı ifadəsi ilə bizə qədər, indi qədər də çatdırıblar. Və eyni zamanda burada bir obrazlı bir ifadə də var. Mart ayı riski həm də bayramlar ayıdır. Axır çərşənbələ ilə axır çərşənbə, eyni zamanda Novruz bayramı. Novruz bayramı ilə bağlı, çərşənbələrlə bağlı süfrələr bol olmalıdır, bilirsiniz ki, hazırlıqlar gedir, işlər gedir, evlər təmizlənməlidir, təzə paltarlar geyinməlidir. Biraz da obrazlı mənada, yəni mart çıxdı, dərd çıxdı, o mənada deyilir. Mütəxəssislərin fikrincə mart gəldi, dərd gəldi ifadəsi sadəcə bir deyilir. Bu ayda qida rasionunuza diqqət etsəniz, orqanizminizi vitaminlərlə zənginləşdirsəniz, bahar fəslinin bütün gözəl işlərini sağlam və şən əhvalda duya bilərsiniz. Azad Nağıyev, Vahab İmanzadə, Elvin Gülovanoğlu, Lider TV.